İcazəgov.az -e portalından qeydiyyatdan keçənlərin nəzərinə Bakı, Cəlləbat, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yolaq şəhərlərində Beynəpbəşirəm, Bərdə, Göyranboyu, Göygöl, Xaçmaz, Siyəzən, Şəkir rayonlarında mövcud sanitar epidemioloji vəziyyətə uyğun olaraq 2020-ci il 5 avqust saat 06:00-ədək sərtləşdirilmiş xüsusi karantin rejimi davam edəcək. Bu müddətdə xüsusi karantin rejiminin tətbiqi zamanı icazələrin alınması və monitorinq sistemi də işlək olacaq. Asan xidmətdən verilən məlumatda belə deyilir. Bu müddətdə fəaliyyətə icazə verilən iş və xidmət sahələrində çalışan şəxslərin icazə gov.az portalında 2020-ci il 20 il tarixinə qədər aktiv olan icazələrin müddətinin uzaldılması elektron hökumətin inkişafı mərkəzi tərəfindən avtomatik olaraq həyata keçiriləcək. Nazirlər kabinetinin müvafiq qərarına əsasən fəaliyyətinə icazə verilən yeni sahələrdə çalışan vətəndaşlar üçün isə portalda icazə alınmalıdır. İcaziyeqov.az portalında mövcud icazənin statusuna vətəndaşlar MyGov elektron hökumət portalında baxa bilərlər. Bunun üçün MyGov portalına daxil olaraq öz şəxsi kabinetində məlumatların bölməsini seçmək, açılan pəncərədə icazələrin alınması və monitorinq sistemindən arayışın üzərinə sıxaraq icazəyə baxmaq və ya elektron formasını yükləmək lazımdır. Evdən çıxmaq istədiklərinə dair icazə əldə etmək üçün vətəndaşlar əvvəlki qaydada mobil nömrədən icazənin məqsədini bildirən xüsusi kodu və şəxsiyyət vəsiqəsinin seriya və nömrəsini SMS ilə 8103 qısa nömrəsinə göndərməklə icazə əldə edəcəklər. Yeni qərarla əsasən şəxslərin yaşayış yerini və olduğu yeri təsdiq etmək üçün aldıkları SMS icazənin müddəti 2 saatdan 3 saata dəy artırıldı. İcazələrin məqsədinə dairsə daha öncə olduğu kimi 2 kodla müraciət eləməy mümkündür. 1 nömrəli kod təxirəsalınmaz tibbi zərurətlə və hər hansı bir qrafik üzrə müalicə almaqla əlaqədardır. İcazə rayon və şəhər daxilində 3 saat müddətinə verilir. Müalicə prosedurunun müddəti uzanarsa, geri qayıtma müddəti həkim tərəfindən verilən arayışla müəyyən edilir. 2 nömrəli kod ərzaq və digər gündəlik tələbat mallarının, dərman vasitələrinin alınması, dövlət xidmətlərinin, bank pots və fəaliyyətinin davam etdirilməsinə icazə verilən iş və xidmət sahələrində göstərilən digər xidmətlərdən istifadə edilməsi zərurəti, həmçinin açıq havada vaxtın keçirilməsi ilə əlaqədar yaşayış yerini və olduğu yerə təhcir etmək üçün nəzərdə tutulub. İcazə 3 saat müddətinə gündə 1 dəfə verilir. Azərbaycan Respublikasında müvəqqəti və ya daimi yaşayan əcnəbilər və ya vətəndaşlığı olmayan şəxslər Həmçinin Azərbaycan Respublikası arasında müvəqqəti olmaq müddəti uzadılmış əcnəbilər və ya vətəndaşlığı olmayan şəxslər icazə kodunu şəxsiyyəti təsdiq edən sənədin seriya və nömrəsini 8103 nömrəsinə göndərməklə icazə əldə edə bilərlər. Müvafiq indeks üzrə yaşayış yerini fərdi nəqliyyat vasitəsi ilə tərkibində vətəndaşlara şəxsiyyət vəsiqəsinin seriya və nömrəsi ilə yanaşı həmin SMS mətnində nəqliyyat vasitəsinin dövlət qeydiyyat nömrəli əlavə etmələri tələb olunur. Bu zaman nəqliyyat vasitəsinin icazəsi olub-olmaması Daxili İşlər Nazirliyi tərəfindən xüsusi texniki vasitələrlə avtomatik formada yoxlanılacaq. SMS mətni nümunədə göstərildiyi şəkildə formalaşdırılmalıdır. İcazə indeksi, boşluq, şəxsiyyət vəsiqəsinin seriyası və nömrəsi, boşluq, nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanı EMS mətninin düzgün formalaşdırılması üçün boşluqlardan qeyd olunan şəkildə istifadə etmək mütləqdir. Həmçinin xarici tranzit səfərlik vəsait və sair dövlət qeydiyyat nişanları olan nəqliyyat vasitələri üçün də eyni qaydada icazə əldə etmək Mümkündür. Yağın qohumun dəhlində iştirak edən vətəndaşlar Daxili İşlər Nazirliyinin 102 qaynar xətti ilə əlaqə saxlamaldırlar. Həyat və sağlamlığa birbaşa təhlükəli vəziyyət yarandıqda yaşayış yerini tərk etmək üçün SMS icazəsinin alınması tələb olunmur. Həmçinin şəxslər məhkəməyə və ya hüquq mühafizə orqanlarına çağırıldıqda SMS göndərilmədən yaşayış yerini tərk edirlər. Daxili İşlər Nazirliyinin əməkdaşlarının yoxlamaları zamanı müəyyən edilmiş hərəkət məhdudiyyətlərinin tətbiqi qaydalarının pozulmasına görə fiziki hüquqi və hüquqi vəzifəli şəxslər Azərbaycan Respublikasının inzibati xətalar və cinayət məcəllələrində nəzərdə tutulmuş qaydada məsuliyyət daşıyırlar. Vətəndaşlar SMS icazə sistemlərindən istifadə qaydaları və SMS göndərilməsi ilə bağlı yaranan suallarla əlaqədar Asan Xidmətin 9108 çağrı mərkəzinə müraciət edə bilərlər.